Avqustun 29-da Londonda startı verilən möhtəşəm Paralimpiya oyunları nəhayət ki, yekunlaşdı. 22 idmançımızın qatıldığı oyunlarda Azərbaycan 12 medal qazanaraq 74 medalçı ölkə arasında 27-ci pillədə qərarlaşdı. 4 il əvvəl Pekində 10 medalla 38-ci olan idmançılarımız Londonda qazandıqları uğurla bir daha dünyaya Azərbaycan idman ölkəsi olduğunu sübut etdilər. Ramin İbrahimov, Afaq Sultanova, Oleg Panyutin, Natalya Pronina İngiltərədə Azərbaycan bayrağını dalğalandırıb himnimizi səsləndirdilər. Sonuncu hətta 4 gümüş, 1 qızıl qazanmaqla yeni dünya rekordunu da təzələdi. (4200) iştirakçının qatıldığı Paralimpiyadanın bağlanış mərasimi Alov Festival adlandırılıb. Rihanna və Coldplay qrupunda çıxış etdiyi mərasimdə Paralimpiyada estafeti Braziliyanın Rio de Janeiro şəhərinə verilib. 2016-cı ildə Paralimpiyada məhz bu şəhərdə keçiriləcək. Britaniyanın qədim ənənələri və bayramlarına həsr olmuş şov 11 günlük Paralimpiyadanı başa vurub. Beynəlxalq Paralimpiya Komitəsinin prezidenti Filip Kriven 14-cü Paralimpiyadanın başa çatdığını deyərək bu oyunları təşkil etməkdə komitəyə yardım etmiş hər kəsə minnətdarlıq edib. Dünya tarixində ən möhtəşəm Paralimpiyada başa çatdı. Bu oyunlar hamımızı dəyişdi. London meri Boris Johnson Paralimpiyadanın bayrağını Kreyvenə, o da Braziliyanın paytaxtının meri Eduardo Paişə verib. Alov isə Britaniyalı idmançılar, yarışlarda qızıl medallar qazanmış üzgüçü Ellie Simmons və sprinter Johnny Peacock söndürüblər. Rahim İbrahimoğlu, TTV London.